Azərbaycanda noyabrın 5-də gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, Bakı və Abşeron yarımadasında hava şəraitinin dəyişgən buludlu olacağı, ara-bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal şək küləyi esəcək. Havanın temperaturu gecə 8-11 dərəcəsidir, gündüz 12-14 dərəcəsidir. Bakıda gecə 8-10 dərəcəsidir, gündüz 12-14 dərəcə istilı olacaq. Atmosfer təzyiqi 770 mm civa sütunundan 773 mm civa sütununa düşəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında ara bir yağış yağacağı, gündüz tədricən kəsələcəyi göstərilir. Ara bir duman olacaq, mülayim şəkləisəcək. Havanın temperaturu gecə 7-12 dərəcəcəsdir, gündüz 14-17 dərəcəcəsdir. Dağlarda gecə 0-5 dərəcəcəsdir, gündüz 5-10 dərəcə hiss olacaq. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.